Çempionlar, fiziki hərəkətə hazırsınız? Əhməd, Abdulxaliq, Nadirli, Mətin. Götürün 5 kiloları. Düz saxlayın uşaqlar, əsl çempion kimi. Qollarınızın gücünü hiss eləyin uşaqlar. Öz gücü hiss elə. Çempion ol, özündə o gücü quru ginan uşaqlar, qurun uşaqlar. Çempion olun. Kim öz gücünü hiss eləyirsə o çempion olacaq inşallah. Bir dənə soldan sağa dairə, bir dənə sağdan sola dairə. Əla Abdulxaliq. Hoppa. Əhsən, əhsən. Əla. Düz saxlayın yenə uşaqlar. Əsl çempion kimi. Əla, 15 saniyə saxlayacaq. Mətin, biraz aşağı sal, Mətin. Ax, əsl çempion kimi uşaqlar. Öz gücü hiss elə, qollar və güc ver. Möhkəm ol. Elə bir rəqiblə döyüşsən, onun iradəsini sındır. İradəyi gücləşdir. Oturun, qalxın pəncə üstə. Ay, sağ ol. Əla. Əhsən. Əla. Düz saxlayın uşaqlar qollarınızı yenə. Çempion kimi. Əhsən, Abdulxaliq. Əlhəmdülillə, Abdulxaliq. Möhkəm ol, bax belə. Çempion kimi. Uzan, qalxın uşaqlar. Cəld uzan, qalxın. Ax, elə. Biraz bir-birinə yaxınlaşın uşaqlar. Davay, elin. Əla. Axırıncı hərəkət uşaqlar. 10 saniyə düz saxlayırıq. Saxlayın uşaqlar. Ya Allah! 10 saniyə. Rəqibin iradəsini sındırırıq. Aydın oldu. Döyüşdə elə bir xüsusiyyət var ki, orada rəqibi sındırmaq lazımdır uşaqlar. O razı olsun ki, səndən zəifdir. İndi öz gücü hiss elə. Abdulxaliq aşağı sal. Kişi kimi.